Mən 2017-ci il Muğam televiziya müsabiqəsinin qalibi, Qran Pri mükafatçısı Alma xanım Əhmədli bu gün sizin görüşünüzə gəlmişəm və Alma almaya bənzər xalq mahnısını ifa eləyəcəm. Bu mahnı Xan Şunski, Bakir Haşimov və Səxavət Məmmədov kimi ustad sənətkarlarımızın repertuarında yer alıb və bu gün də çalışacağıq ki, bu mahnını sizlərə təqdim edək. Müşayiət edirlər Tardar Rövşən Qurbanov, Kamançada Oqtay Şərifov, Balabanda Rafael Əsgərov, Nağarada isə Amil Mustafayev.
Mükəmməl.